Hamıya salamlar. Bugün hər sizlərlə bir xılınma göz eləyəcəyik. Saçlarım çox pis vəziyyətdədir. Bu vuruqları dağıtdım və yığdım, elədim və saçımın halı bugünə qaldı. Ayda saçlarım çox pis vəziyyətdədir. Nəysə, onsuz bugünləri makyajımızdan sonra parik taxacaq və parik, yəni bu saçlarım görməyəcək parikin altında. Xılınma makyajım biraz çılgınca olacaq. Çünki kraska istifadə edəcəm. Yəni kraska dedikdə nəzərdə tutduğum budur. Yəni baxın, bu üst kraskalarıdır. Bunlar ikisi Wet n Wild, çoxdan almışdım. Videomda da göstərmişdim, səhv eləmirəmsə. Bu isə NYX, bu vəbşey çoxdan var. Bunları almışdım və açmamışdım. Bugünləri götürdüm, nakteykalarını açdım. Bugünə görə bunlar alınmışdı əslində. Yəni, başqa bir də yeni ilə olabilsin, yeni makyajı elədim. Nəysə, bu makyaja başlamaq istəyirəm. Ona görə saçlarımı indi yığacam, ki rahat eləyim. İndi isə belə bir şey eləyəcəm, arxa fon qəşəng dursun deyə. Belə bir şey almışam. Bu da spoiler olacaq, amma bunu Shein-dən almışam. Bir də Shein videosu gəlir bu arada. Videonu çəkmişəm, amma hələ ki axot yoxdur editləməyə. Nəysə, artıq makyaja başlamaq istəyirəm. Makyajımız çox qəribə olacaq. Bu rəngi seçəcəm. Bu rəngi bütün üzümə eləməliyəm. Bu rəngi biraz kremlə qarışdıracam. Çünki quru-quru üzə çəkmək bilmirəm nə dərəcədə düzgün olar. Burada o qədər, yəni mən bunun rənglərin daha belə, yəni daha çox olduğunu düşünürdüm bunun içində. Amma o qədər də çox deyilmiş. Bu kraska istədiyim kimi rəngləmir. Niyəsə. Bu niyə belə oldu? Bəlkə kistdən eləyim, spongla, çünki heç yaxşı olmadı. Hə, kist rəngləyir. İndi üzün o bir tərəfinə eləyək. Bir də bu kraskadan siz nəyə gəlir? Uşaq vaxtı oynadığımız kosmetikalar var, yəni uşaq kosmetikaları. Baxın, onlara nəyə gəlir? Boşluqları bəzi boşluq olan yerləri doldururam hal-hazırda. Yəni, istəyirəm ki, rənglər hər yerdə demək olar ki, bazardım qədər eyni olsun. İndi isə bu gözü səsində eləməliyəm bu hissələr. Üz makyajımız davam edir. İndi isə gözümüzün altına ağ eləməliyik. Ağı bu NYX paletindən götürəcəm. Məndə ağ karandaş var. Ən yaxşısı ondan eləyim. Bunu mən bugün üçün almışdım hələ. NYX-dandır. Bunu təzəlikcə almışam və açmamışam. İndi sizin yanınızda açacam və gözümə sürtəcəm. Tor mənə ilişir. Niyəsə? Neysə, saçıma ilişib. Ayda. Belə bir ağ karandaş gözümün altına sürtəcəm indi. Gözümün içine de çektim. Biraz çok oldu gözümün altı. O yüzden ona göre biraz gözünün altını düzelteceğim. Göy kraskayla üstünden gideceğim. Kaşlarımı ise karıştı bu renkli kraskayla renklemeyi düşünüyorum. Burada karıştı bir rengim var. Oyla balaca götürürüm. Kest. Bunu hiç istifade edememiştim. Bu rengi. Görek ne olur. Makyajımız devam edir. Bu saçlar biraz meşat edirlər, amma nəysə. İndi isə gəlin bu gözün altındakı bu ağdan qırağlarını qara ilə gedək. Spets kistlər almışam bunun üçün ki, rahat çəkə bilim.
İndi bu qırağa çıxdığımı düzəldəcəm. Belə bir şey oldu. Yəni belə. İndi o biri gözə də bunu eləməliyəm. Növbəti etapımız buradakı bu, bilmirəm görürsünüz ya yox. Dikişləri eləməkdir. Dikişləri də bir ağzın qırağından bura kim eləyib, bir də alnını eləyib. İndi isə belə bir şey elədim, belə qarşı oldu, amma nəysə. İndi isə gəlin bu ağız, yəni dodaq makyajını eləyək. Belə bir şey eləyib, amma mən bunun yerinə başqa bir makyaj seçmişdim. Dodaq makyajı onu eləyəcəm, belə. Belə bir şey. Bütün üstüm, başım, dostlar, tor. Tordur bu, buradakı tor var, o bütün üstüm, başım tor olub. Ona görə makyaj tez bitirmək istəyirəm, çünki bu tor artıq məni bezdirdi. Nəysə, mən qara pomadamı tapmadım. Əlbəttə ki, tapmayacaqdım. Yəni, hər dəfə qabağımı çıxacaqam, bugün çıxmayacaqdım. Artıq bu situasiyayla mən barışıqam. Nəysə, indi isə gəlin dodağımı bunda qara bu kraskayla eləyim. Ortasını qırmızı, o dişləri çəkim. Ay, buna güzgü istifadə edəcəm. Yəni, bura baxa-baxa eləyəməyəcəm. Dişləri çəkməməyə qərar verdim, çünki çəksəm püskünlə qalacaq böyük ehtimal. Ona görə ən yaxşısı belə qalsın dodağım, belə qara rəng. Amma qırmızı əlavə eləmək istəyərdim. Belə bir şey oldu. İndi isə son etapımızdır deyəsən. Burada gözün altına bir kipriklər də çəkmək, ona məncə ehtiyac yoxdur. İndi gözümə bir dənə kiprik qoyacam və makyaj bitəcək məncə. Kiprik çox uzun olduğu üçün kipriyi bir raz kəsməli olacam. Makyajım hazırdır. Çox gülməli oldu, amma xoşuma gəldi. İndiyə kimi elədiyim bəlkə də ən qəşəng üz makyajı oldu. Mən çox bəyəndim. Belə yəni, çox da vaxtım getmədi. Yəni, getdiyi 1 saat 21 dəqiqə çəkib bu. Amma yəni, mən olub ki, makyajı 6 saat yaxın. Amma mən onu çəkə-çəkə eləyirdim bəlkə də ona görə. Yəni, video çəkirdim. TikTok, o daha belə çətindir onu eləmək. Hər dəfə hansısa bir hərəkəti səhv eləyəndə təzdən kimi yorurdu adamı. Amma bu da yordu, amma mənə xoşdu. İndi isə gəlin parikimi taxım. Bəli, makyajımız tamamlandı. Parikı da taxdım. Necə oldu? Halloween makyajı. Mən çox bəyəndim. Qəşəng oldu, xoşuma gəldi. İndi isə fotosesiya eləyəcəm. Rənglər dişlərimə də çıxırlar biraz, amma bugünkü videomuz bu qədər idi. Əgər belə videoları bəyənirsinizsə, videoya like atmağı və kanalıma abunə olmağı unutmayın. Əgər istəyirsinizsə, bura Instagram səhifəmdə qoyacaq. Buraya yəni ki, fotosesiyanı eləyib Instagramı qoyacaq, əlbəttə ki, 31-i. Daha bu qədər əziyyət çəkmişəm. Girib oradan da mənə izləyib, mənə dəstək ola bilərsiniz. Sağ olun. Bugünkü video bu qədər idi. Sağ olun.